soruşursunuz ki, nəyə görə mən yəni intervyu verəndə, müsahibə verəndə demişəm ki, sekslə məşğul olsunlar, intim münasibətdə olsunlar. Bilirsiniz, ümumiyyətlə düşünürəm ki, bizə Facebookda, Instagramda, yəni sosial şəbəkələrdə açın baxın direktə. Görsəniz o seksual fantaziyalarına bu cəmaat nələr yazır bizə. Ay balam, o fantaziyalarınızı gedin evdəki ilə məşğul eləyin. Bizə yazmayın belə şeylər. O təhqirlər, söyüşlər ki var, bax bu etdiklərinizi evdəki ilə eləyin. Ki biz rahat olaq. Biz səhnədə olan insanlar, biz aktyorlar, aktrisalar, müğənnilər, bir sözlə incəsənlə bağlı olan insana bax bura qədər yığılmışıq sizin əlinizdən. Bəli, uşaqlıqdan seksual tərbiyə olsa, intim tərbiyə olsa, intim gigiyena aşılansa, bu o demək deyil, get detalları ilə başa sal uşağı. Xeyr, amma bunun öz tərbiyəsi var. Bu uşaq böyüyəndə bilər ki, bir partada oturduğu bacısı deyil. O uşaqdan öyrədir sizi. Bacındır, bacındır, xeyr. Ya necə bacı ola bilər? Sonra da biraz böyüyəndən sonra onu sevir, onu elə gəlir ki, bacını sevmək olar. Mən bunu deyirəm. Ki, uşaqlıqdan intim gigiyena tərbiyəsi olmalıdır, intim tərbiyə olmalıdır. Əgər bunlar olsa, bugün siz evdəki ilə eləyə bilmədiyiniz seksual fantaziyalarınızı girib Instagramda, Facebookda, müxtəlif sosial şəbəkələrdə bizlərə yazmarsınız. Buradayıq, nə qədər blok eləmək olar, nə qədər acılamaq olar. Yəni, artıq bu söhüşlərdən, təhqirlərdən bunlar qalıb bir qıraqda. Yazdığınız bu seksual fantaziyalarınız boğaza yığıb, evdəki ilə eləyin, bizə yazmayın. Digər inkişaf etmiş dövlətlərdə, qərb dövlətlərində ümumiyyətlə xanımlara edilən təkliflər, sevgi etirafları, intim münasibətlər bir qədər diqqətin göstəricisi kimi qiymətləndirilir. Yox, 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 mən sizə razı deyiləm. Bir çox Avropa ölkələrində bilirsiniz ki, bir xanıma sən artıq bir şey yazarsansa, artıq bir şey yazarsansa, bu artıq cinayət işidir. Bu artıq cərimədir. Yəni, belə bir şey yoxdur. Yəni, sən küçədə gedən bir xanıma ağzından çıxan bir intim təklif eləsən, bu cinayət işidir. Yığacaq, avtomatik səndən məşğul olacaqlar. Səni cərimə eləyəcəklər. Təəssüf ki, bizdə də bunlar var. Amma biz qadınlar, bir bacı bizim qadınlar belə şeydən utanırlar. Polisə düşməkdən, bu söz söhbətdən utanırlar. Bu o demək deyil ki, bunlar ayaq almalıdırlar yəni insanlara. Sosial şəbəkədə bir göyçək qız şəkli görsünlər. İllah da bu insan şov bizneslə, incəsənə də bağlı olsun. Bilirsiniz, nələr yazırlar. Bu şeylər yığıb boğaza. Mən təklif eləyərdim, mən çox rica eləyərdim. Qoy, bilmirəm, şəxsiyyət vəsiqəsi ilə qeydiyyat olunsun ki, avtomatik təhqir eləyən, söyüş söyən, seksual fantaziyalarını sosial şəbəkələrdə həyata keçirən bu cılız insanlar evdə arvadından bir stəkan çay ver, çayniki təpəsindən çıx bari. Girib sosial şəbəkədə biz ağızlarına gələni yazırlar. Bu qədər olarmı? Belə deyək, sizcə hansı mərhələdən sonra ümumiyyətlə könül xanıma intim münasibət təklif eləmək olar? Ümumiyyətlə, bu bir balaca iki nəfərə aid olan bir şeydir. Ümumiyyətlə, qadına intim təklif çox adam tərbiyəsiz, əxlaqsız insan eləyə bilər. Tərbiyəsiz, əxlaqsız o demək deyil ki, qadın qısa geyindi, qadın kimdənsə ki, xeyr, bax, bunlardır tərbiyəsizlər, əxlaqsızlar. Bax, namussuzluq budur. Tanımadığın, bilmədiyin bir qadına lapdan, şapdan intim bir təklif eləyəsən. Sizcə bu normaldır, mən bunu anormal qəbul eləyirəm. Bu normal deyil, bu iki nəfər arasında olan bir şeydir. Bu vaxt lazımdır, zaman lazımdır, bu... Yəni, bu kiminsə tanımadı, bu lapşap girsin, sənə nəsə yazsın. Bu ağılsızlıqdır, özü də nə tərzdə yazsın. İlahi, bilirsiniz bu nədir? Məsələn, nə yazırlar? Çox tərbiyəsiz bir şeylər, bilirsiniz. Bax, mən keçən dəfə danışmışdım ki, ay balam, gedin sekslə məşğul olun, intim əlaqədə olun, əsəbləriniz yerində olsun da. Ən azından o seksual fantaziyalarınızı evinizdəki ilə həyatda keçirin də. Bizə nüş yazırsınız bunları? Bəstirində söhüş yazırsınız. Qadınlı kişili, incəsənətdə olan adamlara söhüş qalmır, təhqir qalmır, seksual... Yekki adamlarsınız. Siz tanımadığınız bir insan üçün necə yaza bilirsiniz bunu? Necə ola bilər bu? İnsan nə qədər pozğun olmalıdır ki, tanımadığı bir adama ağzından çıxanı yaza bilsin. Və sən tərbiyən harada qaldı? Özü də çoxu, sizə onu da deyim. Mən belə deyim, öz adı ilə oturanlar deyil, ha. Öz adına oturanlar da var. Nə bilim, nakam məhəbbətin eşqin dağlara düşmüşü, qoşa canavarın, nə bilim, ulamış. İki adamlarsınız, iki kişilərsiniz. Kişiliyin çatır öz adından otur, öz adından yaz. Kişiliyi çatan adam, kişi olan adam orada girib tanımadığı bir xanıma, simvoli səhnədə olan bir xanıma ağzına gələn yaza bilərmi? Hansı nəsli nümayəndələr konkret daha üstünlüyü təşkil edir və hansı sferan adam? Harada çalışırlar? Valla, onu deyə bilmərəm. Çünki bilirsiniz ki, bir show business-də olan adamlar, incəsənətlə bağlı olan az çox adamlar, incəsənətə yaxın olan adamlar biz göz qabağındayıq və bizim profillərimiz açıqdır, açıq profildir, biz bağlamırıq. Məsələn, mən düşünürəm ki, çoxu arvad
hansı ki kişi profilində otururlar. Bunlar girirlər, evdə ər bilir ki, orada burdadır, gəlib çıxmır evə, axşamlar buna şeirdən payınmadan oxumur, hirsini dökür bizim üstümüzə. Ay, bana biz günahkarıq, biz uşaqlıq arzularımızın dalınca getmişik, bu sənətə gəlmişik, sevə-sevə də bu sənətdə incə, sənətdə. Bu demək deyil ki, səni evdə qaynana əzir, qaynata əzir, nə bilim, qayın bir söz, baldız bir söz, hiç sizi bizə töhmədə deyilsiniz ki. Digərdə bəzi müxtəlif yaş nəsildən, mən bilə bilmərəm, çünki bu sosial şəbəkədə bəlkə atasının şəkli ilə oturub, bəlkə, nə bilim, Mel Gibson şəkli ilə orada oturub, bilmirəm axı bu kimdir, tanımadığım insanlardır, əlbət ki, tanımadığım insan olduğu üçün bunu deyirəm ki, bir insan, özünə hörmət edən bir kişi, bir xanım, sizcə tanımadığı bir adama ağzına gələni yaza bilərmi? Məncə yox. Sizcə bu seksual aclıqdır, yoxsa sizin cazibədar olmağınız? Ay, bilirsiniz, nə qədər cazibədar olursansa ol, bu demək deyil ki, çox iyrənç şəkildə sən seksual fantaziyalarını girib kiməsə yaza bilərsən. Girib kimisə söyə bilərsən, burnu əyridir, dodağı əyridir, qulağı əyridir, sənə nə? Mənim cildimlə, mənim boybuxunumla, məndən sənə nə? Sənə, bax, mən girirəm, mənə də xoş olmayan insanlar var, mən o səhifəyə baxmıram. Bəyəm sənin başına tapanca qoyub deyiblər ki, gir, bax, bura. Səni məcbur eləyiblər, öhtəkinlik götürmüsən, plan doldurursan, dəqiqə başı girib mənə baxasan. Burada açıq komentariyalarda girib təhqir yazan, axmaq şeylər yazan adamlar, görürsünüz ki, girib direktə eşq elan eləyiblər, seksual fantaziyaların həyatı. İki adamlarsınız. Uşaqlıqdan bu tərbiyə olunsa uşaqlara, uşaqlara açılansa qadın nədir, kişi nədir? Onlar qadının da qədrini bilər, kişinin də qədrini bilər. Bu qədər boşanmalar da olmaz. Və bu insanlar da evdə alıb qoyduğu arvadı ilə gedər, düşündüklərini eləyər. Daha gəlib bizə yazmaz bunu.